Zabdasa dini ekstremizmə qarşı mübarizədə əldə olunan uğurlar və qarşıda duran vəzifələr müzakirə olunub. Dini qurumlarla İş üzrə Dövlət Komitəsinin keçirdiyi müşavirədə regionun icra orqanlarının, din xadimlərinin, ziyalıların nümayəndələri iştirak edib. Radikalizm və ekstremizmin mahiyyəti və yaranma səbəbləri nədir? Zərdabda dini qurumlarla İş üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə keçirilən regional seminar müşavirədə bu suala cavab verildi. Dövlət Komitəsi sədrinin müavini Səyavuş Eydarov dini radikalizmlə mübarizədə marifləndirmə işinin önəmindən danışdı. Çünki İslam dini haqqında bilgiləri zəif olan insanların radikal cərəyanlara, qruplara cəlb edilməsi daha asandır. Müşavirədə dini radikalizmlə mübarizənin ölkəmizin qanunvericiliyinə və beynəlxalq hüquqi aktlara uyğun həyata keçirildiyi nəzərə çatdırıldı. Hər bir vətəndaşın dini etiqad azadlığının təmin olunduğu, bununla yanaşı, yaradılan etiqad azadlığından digər məqsədlər üçün istifadənin yol verilməzliyi, eləcə də dini radikalizmin ictimai təhlükəsizliyə açıq təhdid olduğu nəzərə alınaraq müştərək mübarizənin vacibliyi vurğulandı. Samir Quliyev, Şahmurad Məmmədov, Aygün Budağova, xəbərlər. Ölkəmizin